Uşaqlar, sualıma kim cavab verər? Təlcuq. İlkin, dərsə qoşulmuşsan? Bələ dəstin, əyvəllə. Yaxşı, diqqət ol, əlmə yaxşıqla. Nəzrin, mətni oxu. Nəzrin, bir dən bura gəl. Oh, teacher. Yes, teacher. Yes. Yes, teacher. Yes. Yes, Exercise 1. Look at the pictures and... Biraz çəkil, axı mən görəmirəm. Sən gəl də bura. Sən gəl də. Stolun burdadır da. Gəl, məmə. Səyid, çalışmanı oxu. Orxan, haradasan? Keçdi. Əsəbləş Mülkər, onsuz da hamı da bir yerdə qızım. Sən. Və mən.